La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in. Diyen grubun sesini alalım. Aha. Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in. Ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin ve lanetullah ala a'daihim ecmaîn. Min alan ila liqa'i yevmiddin nahmeduhu ve nestaînuh. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Sadakallahul aliyyul azim. Allah Teala ibadet taatimizi kabul eylesin. Allah bizi hakiki namaz kılanlardan karar versin inşallah. Dünya ve ahiret peygamber ve ehl-i beytinin ziyaret ve şifaatinden bir nesip eylemesin inşallah. Allah Teala hastalarımıza şefai acil inayet eylesin inşallah. Müminlerin müşkilleri var tezliyicen hall eylesin. İltimas dua eyleyenlerin dualarını kabul eylesin inşallah. Dinimizin düşmənləri məhvü nabud eləsin inşallah, dinimizə kömək olanlara kömək olsun inşallah. Allah müminlərin, müsəlmanları, insanları bütün yerin göyün bəlasından hifz eləsin inşallah. Biz orucluq müddətində Şəbaniyyə xütbəsindən, münacatından danışdıq əleyhissalamın Şəbaniyyə münacatı barəsində biraz oxuduq, tərcümə elədik ondan qabaq. Ali Aleyhisselam'ın İmam Həsən Aleyhisselam'a Siffin müharibəsindən qaydanda elədiyi vəsiyyətdən danışırdıq bir neçə müddət idi. Həmin münacatın oxunması ilə əlaqəli diyandırmışdı bunu. O münacat keçən cümədə tamam oldu inşallah. Bu günləri bu cümədə həmin xütbənin qalan hissəsini inşallah məhzərizə oxuyaq. Bu yerdə qalmışdıq ki fəəslih məsbak, Həzrət İmam Həsən əleyhissalama buyururdu ki ahirət yeri, əbədi yeri islah elə, ora ki, orada əbədi yaşayacaqsan və ora sənin məsbak, yəni gedib diyanacağın yerdir və oradan da sən başqa yerə gedəsi olmayacaqsan və orada əbədisən, əsas səyi çalış, ora yönəld və oranı İslah eləcənən və la təbi ahirətə kəbbi dünyak və heç vaxta ahirətü dünyanın müqabilində satma cənən və bu alver ucuz alverdi, mənfəətsiz alverdi, faydasız alverdi. Kimlər bu alver ediblər, peşman olublar, ucuzublar və sonradan da heç bir nəylə bərpa eləyə bilməyiblər, təlafi eləyə bilməyiblər. Alverlər dünyada müxtəlifdir, xeyr eləyənləri də çoxdur, ziyan eləyənləri də çoxdur. Amma ən böyük ziyan eləyən alver dünyanın ahirətə satılmasıdır ki, hər bir alverin ziyanını təlafi eləmək olar, bərpa eləmək olar, yerini doldurmaq olar. Amma ahirətin dünyaya satılma ticarətində insanın elədiyi ziyanı heç bir şeylə bərpa eləyə bilməz. Əgər insan biraz Allaha yaxın adam olsa, dünyada elə o ziyanı başa düşər, nisbətən bəlkə də bəzi ziyanları bərpa eləyə bilər, yerini doldura bilər. Amma ahirətdə başa düşsə, ahirətdə insan ailəsaya öləndə, can verəndə, yəni əməldən uzaqlaşanda, əməli, yəni o əməl eləmək qüdrəti əlindən çıxandan sonra bilsə, o peşmançılıq əbədən fayda verməyəcək və insanın ya həsrətən ələl ibad ma yətihim min rəsulün illa kanu bihi yəstəhizun. Yasin surəsində deyir ki vay olsun bəndiyə ki o hər bir elçini, hər bir əmri, hər bir hökmü gördü, istihza elədi, ondan üz döndərdi. O ya həsrətən ələl ibad ki deyir, bir növ Allah təala onu bəndənin öz adından, öz dilindən deyir. Yəni, bəndə bunu deyəcək. Mən ki deyirəm, vay olsun məsələn sənə, və
Bu aslında senin özünün daxilinden olan, senin sözündür ki, mən deyirəm. Sən o ki deyir, qeylət xulil cənnə, qalə yaləytə qovmi yaylamın. Allah o müminin adından danışır. Deyir ki, elə ki buna deyirlər, beşdə daxil ol. O dedi ki, yaləytə qovmi yaylamın. Kaş mənim qovumum, mənim kətçilərim, mənim həm yerlərim də bunu başa düşeydilər. Ki, mən bir dənə haqqı müdafiə eləməklə, Allahın bir dənə Peyğəmbərinin nümayəndəsin, elçisin, vəkilin müdafiə eləməkli ilə Allah mənə neynədir? Bu boyda şərafət qismət elədi. Əvvələn, o qədər ki, ölümün acısından, ağrısından, çətinliyindən danışırlar. Mən ən faciəli formada öldüm ki, onları, həmin adamı çox da tarixdə bir neçə nəfəri bəlkə o cür öldürüblər. Biri də həmin adam olub ki, taxtalara mıx vurublar, o mıxla didiblər bunun bədənin və o vəziyyətdə öldürüblər ki, mən bu halda o ölümün üçün şəhid idi, ölümün acısını hiss eləməzdi. Onu gördüm və mən o dünyadan bu dünyaya köçmək ki, bu qədər Allahın peyğəmbərləri bu barədə, çətinliyi barəsində mənə danışmışlar. Mən onu görmədim və əksinə çox gözəl bir formada istiqbal oldu. Mənə qarşıladılar, bura gətirdilər və behişdə daxil elədilər. Kəş bunu mənim o yerdə qalanlarım da biləydi. Bir mağəfər əli Rəbbi, bunu başa düşürlər ki, Allah, mən ömrüm boyu ibadət eləməmişdim, bunda çıxdı qarşıma, bunda da haqqı müdafiə elədim. Bəzən insanın elə ömründə bir dəfə haqqı müdafiə eləmək, ya haqqı demək, ya haqqdan tərəfdar olmaq bir dəfə çıxar qarşısına. Biz namaz qılırıq, oruç tuturuq, ibadət eləyirik, itaət eləyirik. Bunların hamısı bizim özümüzə aid olan məsələlərdir. Bunu biz eləməliyik. Bu bizim gündəlik suyumuz, çörəyimiz, havamız kimidir ki, udmasaq özümüz ölərik, yeməsək özümüz ölərik, içməsək özümüz həlak olarıq. Bir daha ibadət, itaət hamısı bunlar elə özümüzə vacibdir. Amma o bir dəfə görsən Allaha görə. Düzdür onun da əsəri, təsiri, nəticəsi adamın özünə qayıdır, özü də çox böyük formada. Amma o bir dəfə Allaha görə görərsən olar. Adam 70 il namazlar, bir dəfə Allahın bir növ belə deyə də Allahın bir laf sadə dildə desək ona işi düşər. Ki, hə, bu məsələn mən bu, bab, indi sən bunu müdafiə elə. Çünki Allah Taala Həzrəti Musaya dedi ki, mənim üçün nə gətirmişsən? Həzrəti Musa dedi ki, namaz qılmışam sən üçün. Dedi, sənin dinin sütunu idi, qılmasaydın düşərdi dinin başıva. Oruç tutmuşam, dedi, o da sənin cəhənnəmdən hasarındır, spərindir, qalxanındır. Tutmasaydın cəhənnəm səni yandıracaqdır. Mənə görə neynəmsən? Dedi, Allah sədəqə vermişəm. Dedi, o da səni gündə 70 bəladan qoruyurdu. Nə dedi? Allah cavab dedi, onların hamısı özü üçündür. Dedi, Allah, mən neynəməliydim? Deyir, həl valə itəliyi və adə itəliyi yalnızsa, mənə görə dostluq düşmənçilik eləmişsən, yəni haqqı müdafiə eləmişsən, o dostluq düşmənçilik biri də odur. Ki bu Allahın haqqıdır, qalıb ortalıqda bunu, məsələn, müdafiə eləyən var ya, Allahın düşmənidir, girib ortalığa, onun qarşısına çıxan var ya, yoxdur. Bu görərsən, 70 il dəştədirdə bir dəfə adam arası gələr. Bir dəfə adam o şeylə üzbəüz olar. Hə, mən gündə 5 dəfə də namaz qılıram, 15 dəfə də qılıram, gündə nə qədər neçə rəkətlərlə namaz qılıram, oruç tuturam, sədəqə verirəm. Bu elə mənim normal həyatımdır, bunu mən eləməliyəm. Bunların hamısı mənim özümə o yemək içmək kimi vacib olan məsələlərdir. Amma Allahın işinə qalanda, bayaq dediyim kimi ki, bu da sırf Allahın işidir, burada sən kömək eləməlisən Allaha, Quranda da var da, intənsurullaha yənsurkum. Allaha kömək eləsiniz, Allah da sizə kömək eləyəcək və yusəbbi təqdaməkum və sizin qədəmlərinizi də sabit eləyəcək. Allaha kömək eləyəcəksiniz, namaz deyir ki, oruc deyir ki, Allaha kömək eləyəcəksiniz, o yerdədir ki, Allahın haqqını müdafiə eləməkdir. Düzdür, namaz da Allahındır, oruc da Allahındır, xums da Allahındır, sədəqə də Allah mənə deyir, görə deyir, ver. Onu da deyir, mənə görə ver. Bir kafir sədəqə versə, heç məqbul deyir, sədəqə də hesab olunmaz. Verdiyi pulun əvəzini də Allah da, Allah neçə bərabər verər, deyər ki, rədd ol, gedişiyin dağıcın, sənə mənə sənin sədəqən lazım deyir. Gəl, bir manat vermişdin, gəl 10 manat. Gəl, orada da müsəlman olmalıdır, mömin olmalıdır. Amma bunların hamısı insanın özünə qayıdır. Aidatı hamısı özünədir. O bir kəlmə, bir söz, bir iş, o sırf Allaha görədir ki, onu deyir, intənsurullaha yansurkum. Allahın dini təhlükədə idi, tam şəkildə İmam Hüseyin əleyhissalam ona kömək edir.
Allah onun o mövzunu deyirdi. Yansurukum, Allah da sizə kömək eləyəcək. Və yusabbi təqdaməkum. Qədəmlərinizi möhkəm eləyəcək. Ona görə görürsən 100 nəfər, 130 nəfər durur o boyda imperiyanın əleyhinə gedir. Allah da onlara kömək eləyir, qədəmlərini də möhkəm eləyir. 13 yaşında bir dənə uşaq döyüş meydanına elə can atır ki, tarixdə olmayıb, hələ bundan da sonra olmayacaq. Elə sözlər deyir ki, tarixdə o cürə sözlər eşidilməyib. Qul var idi orada, azadı var idi, cavan var idi, qoca var idi, qadın var idi, kişi var idi. Hamısının dediyi bir kəlmə söz, bir dəstə, bir cümlə söz elədiyi bir dənə hərəkət dünyanın, dünya üçün universitetdə, akademiyada. O bir kəlmə, bir dənə o ana ki götürür oğlunun başını atır ki, deyir, biz verdiyimiz qurbanın hətta başını da götürməliyik özümüz. Bu bir dənə akademiyadır ki, dünya oturub bunu izah edir və bundan cəmaatı marifləndirir və bundan cəmaatı tərbiyələndirməlidirlər. Gələcəyin anaların, indiki anaları və ondan sonra insanların hamısı ki, bax, insan belə olmalıdır, bu cür olmalıdır. Və yusəbbi təqdaməkum budur. Allah kömək eləyir sizə, qədəminizi də möhkəm eləyir. Özdəki daha gəlirsiniz, belə də həm liqallaha yetişirsiniz, həm liqallaha yetişirsiniz, həm də ki, işiniz də davam eləyir, nəticə də verir. Görürsünüz, Kərbəla hələ də nəticəsini verir, hələ də o ağac məhsul verir. Bizdə şəhid ilə qazının bir dənə fərqi var da, mümkündür, Quran deyir ki, və minhum mən qəza nəhbə və minhum mən yəntəzir. O dəstələrdən ki, durublar Allaha görə cihad edirlər, onlardan bəziləri vaxtı qutardı, şəhadət yetişdilər. Amma bəziləri oturub gözləyirlər, hələ intizardadırlar. Bir baxımdan baxanda bunlar hələ intizar çəkirlər, bir savabı var. Döyüşürlər, bir savabı var. Bu baxımdan baxanda bunlar şəhidlərdən hələ nədir? Genə qabağdır. Amma şəhidin bir cəhətdən qabağlığı var ki, nədir? Bu aqibət bir xeyr olub, şəhid olub, alıb. Də buna şeytan filan, besməkən, heç nə eləyə bilməyəcək. Amma bunun çətin bir dənə məqamı var qabaqda ki, hər vaxt şeytan nədir? Onu Siffin müharibəsində Əli əleyhissalamdan Maviyyə qarşı vuruşub yaralananlardan Kərbəlada İmam Hüseynə ox vurdular. Əbülfəz əleyhissalamın qollarını qələm elədilər. Bu cəhəti nədir? Çətindir. Görürsən, amma onları gəldi Allah-u Teala həm sabit qədəm elədi, həm kömək elədi və bugünə qədər də dünyanın hamısı neynir, onlardan nümunə götürür. Hətta üzə də çıxartmasalar, elə vərəqin o biri üzündə onu yazıblar, bu biri üzündə başqasını göstərirlər. O haq bir dəfə insanın qarşısına gələr, neynəsin, onu müdafiə eləsin. Ona görə Həzrət deyir ki, Və la təbi ahirətə kəbi dünya, ahirəti bir dünya satma cinan, çünki sən heç nə qazana bilməyətsən o satışda, o alverdə və sən bir kəlməni bir dəfə müdafiə eləyəndə ya bir kəlməni deməli olanda deməsən, bir dənə hərəkəti eləməli olanda eləməsən, ya bir sözü deməmək məqamında desən, ondan da görərsən ki, bütün məsələlərin nə oldu, həll oldu. Özdə mümkündür o sözü sən deməyən sənin xoşuva gəlir, mümkündür deməməyin xoşuva gəlir. Amma onların heç biri mövzu deyir orada. Sənin sözün Allahın xoşuna gəlir, ya sənin susmağın Allahın xoşuva gəlir. O da bir Cabir ibn-i Cofiydi, səhv eləmirəmsə, gəldi İmam Baqir əleyhissalam, ya İmam Səccad əleyhissalamla yanına salamlaşdılar, dedi ki, Cabir necəsən, nə inirsən? Dedi, əlhəmdülillah, Allahdan ruzu istəyirik, verir. Görürəm, ruzu çox olur, biraz bizi dincillədir. Deyirəm, ay Allah, biraz azalt qoy, ağlımız başımıza gəlsin. Azaldır. Sağlamlıq istəyirik, verir. Qəşək yaşayırıq. Görürəm, sağlamlıq bizi biraz qəfilətə salır. Allaha deyirəm ki, Allah, bir virus nəyətdən göndər. Göndərir, xəstələnirik. Bu cürə, belə yaşayırıq, ya binə Rəsulullah. Necədir? İmam dedi, sizə yaxşıdır o. Siz üçün elə o bəsdir. Və dedi, sizinki fərqlidir, bəli, bizimki fərqlidir. Fərqli nədir? Deyir, siz o şeyləri Allahdan istəyirsiniz, Allah verir. Amma bizdən Allah nə istəsə, biz onu eləyirik. Yəni, sadə desək belədir. Sən Allahdan istəyir, sən istəyəndə Allah səni xəstələndirir. Sən istəyəndə Allah səni sağaldır. Sən istəyəndə Allah səni ruzu verir. Sən istəyəndə Allah nə inir?
ruzsun, saxlayır. Amma bizdə belə deyir, biz tam şəkildə qoymuşuq Allahın ixtiyarında. O, bir daha biz ondan istəmirik. Elə görür, lazım olanda bizi xəstələndirir, lazım olanda bizi. Nəticə itibarilən ikisi də eyni şeydir, ha. Amma birində sənin istəyi iləndir, bu birisində Allahın istəyi iləndir. Bu məsələ odur. Və də ilqoğulə fiyimə Allah tərif. Allahdan tanıb bilmədiyin sözü də heç vaxt danışmacının. İndi sən xoşuva da gəlsə, bayaq deyirdim, acıva da gəlsə. Hə, mənim ürəyim istəyir bu sözü deyəm, ürəyim boşalsın. Da bu Allah xatır olmadı ki, bu oldu sənin ürəyimi boşaltmaq acıb. Mən dedim sözümü, ürəyimi boşaltdım, biri demədi. Qaldı belə, gəlib oturmuşuq, indi sənim mən deyirəm ki, niyə demədim filan bəs məkanın əminə, mən dedim ürəyimi boşaltdım. Qiyamətin günündə gələr, o deməyən görəsən, o deyəndən üstün çıxar Allah yanında. Niyə? Nəticə bu olar ki, bu deyib ürəyimi boşaltmağa görə Allaha xatır olmayıb. Amma bu deməyib, Allaha xatır deməyib. Axşı, Allahın mümkündə orada o sözü deməməyi əsas olsun da. Yəni, hər halda işlərinin hamısı Allaha xatır olub. Ki, o insanın öz nəfsi yoxdur ortalıqda, insanın öz istəyi yoxdur ortalıqda. Adam var mı, sən görsən, infarkt keçirdir, deyirlər, hissləndi, ürəyi partladı. Hisslənib, niyə ürəyi partlayıb? Hisslənib, məsələn, o lazım olan işi, yəni o şey ki, ürəyin partlamağının qarşısını alardı, bu eləsəydi, onları ürəyi partlamazdı. Eləməyib, nəticədə də udar ora vırıb da, elə deyir, zərbə ora vırıb. Yaxşı, amma mümkündür o desəydi, nədir? Heç bu hadisə baş verməzdi. İndi niyə deməyib? Fikirləşib, aqibətin deməyib də. Aqibətin fikirləşib deməyib. Görüb ki, bu sözü burada deməmək yaxşıdır, ürəyin partlasa da. Malikəclərin qolunu ox vurdular, ox vurdular. Oxu sındırdı, yarısı qaldı orada, atdıq, elə o cürədə qayıtdı, gəldi əleyhissalamın üstünə. Malikəclərə ox atmaq oxu, biri çəp də baxa bilməzdi. Amma oxu ki vurdular, danışmadı, ona cavab da vermədi, ona görə idi ki, dün ona əmir gəlmişdi, qayıtdala. Malikəclərin cəmaatın içində, meydanın ortasında gəldi, biri üzünə tüpürdü, bab elə, sildi, çıxdı, getdi. Niyə? Çünki ona cavab vermək şəriətin ziyanını idi, cəmiyyətin ziyanını idi, insanların ziyanını idi. O işi qəsdən eləmişlər, dəstən qurmuşlar ki, malik burada bir dən artıq hərəkət eləsin, biz də neynəyək, su istifadə eləyək onun. Və bütün İslamın məsləhətini, Əl-Əl-İslamın qapısını yandırırlar, Əl-Əl-İslam oturur evin içində. Bəziləri irad edirlər, siz deyirsiniz ki, Həzrəti Əlinin gəlib qapısını yandırırlar. O cürə qeyrətli kişinin qapısını kim yandıra bilər? O cürə qeyrətli kişinin ailəsinə kim hörmətsizlik eləyə bilərlər? Bunlar qeyrətin heç nə özünü tanımırlar, nə də yerin bilmirlər o sözü deyənlər. Ki, o birinci qeyrət din qeyrətidir. Və ümumiyyətlə, qeyrət kəlməsini bizə din öyrədir. Heç başqa dinlərdə, başqa millətlərdə nə o söz yoxdur, nə o məfhum yoxdur. Nə o söz yoxdur, nə o məfhum yoxdur. Əgər biraz da dərinliyinə geçsək və araşdırsaq ki, da mən indi efirdə onu danışmıram, görərik ki, həqiqətən də belədir. O qeyrət dindən gəlib bizə namaz qıdayan demir, amma ancaq dindarlar qeyrətdir. Yox, dini tanıyanlar bilir ki, bu nədir? Qeyrət dindən gəlib bizə. Namaz qılsa da, qılmasa da, oruç tutsa da, tutmasa, ibadət eləsə də, eləməsə də. Üçün tək namaz qılandan deyir ki, başqa sahələrdən də biz görürsə, məsələn, biri təqlid eləmir, deyir, mən təqlid eləmirəm. Deyirsən, namazı necə qılırsan, deyir, belə. Şək geləyəndə necə edirsən, belə. Dəstəmazda üzüyü necə edirsən, belə. Qoyunun başını kəsən də ne edirsən, deyir, belə. Əslində, bu təqlid eləyir. Bu elədiyi hökmlərin hamısı nədir? Bir fətvaya uyğundur. Sonra da öz deyir, hə, biri deyir, mən dindar döyürəm, namaz qılmıram, oruç tutmuram, xums vermirəm, mən dindar döyürəm. Amma başqa-başqa cəhətdən, avtomatik olaraq, hətta özünün də bəzən xəbəri olmadan görsünə dinin məsələlərinə nə edir? Bu əməl edir. Həl, o qeyrət də onun kimi. Axıcı, həddədə bunlar başa düşmürlər ki, ən böyük qeyrət din qeyrətidir. Əl-Əl-İslam orada oturulan, Əl-Əl-İslam o xeybəri, Fəth edəyən əli, ondan sonra kimləri-kimləri məhv eləyən əlinin qapısını yandırırlar. Niyə dinmir üçün orada Allahın istəyi dinməmək idi? Allahın istəyi dinməmək idi. Və bu, əl-əl-əsəlam ki, hələ də yeri gəlmişəm bu sözü deyim, bilirdi ki, o gələcəkdə ona iradlar çox olacaq, sözlər çox olacaq. Deyir, mən səbr elədim boğazında sümük qalan adam kimi.
gözünə tikan batan adam kimi. Amma bu yol bir ilk mənim yolum döyürdü. Mən bu işdə birinci döyürdüm. 5 dənə peyğəmbərin adını çəkir, deyir, o da elə onlar da bu səbri neynəmişdilər, seçmişdilər özləri üçün. Allahın dinini aparmaqdan ötürü. Mən 6-cıyam. 5 dənə məndən qabaq peyğəmbər bu şey əməl edib, bu səbri özlərinə neynəyib, əsas tutublar. Yəni Allaha görə səbr edib. Həzrəti Əyyubu atdılar, apardılar çölə, heç şəhərə də qoymadılar. Səbr elədi. Həzrəti İbrahimi bu cürə, Həzrəti Musası o cürə filan. Bəli, bu dindir və dinin hökmüdür, dinin qeyrətidir. Ki o deyilən irad heç əslən yerində deyir. Yəni bu adamın işi bu idi ki, Allahın dini yaşasın. Allahın dini yaşamağı da orada susmaq idi. Ona görə də Həzrət burada deyir ki, və dəil qovlə fimala tərif və xitabə fimaləm tükəlləf. O şey ki, bilmirsən, onun barəsində heç sinə danışma. Bir dəstə qiyamətdə yalancılar çıxacaq üzə. Dəstə ilə yalancıları gətirəcəklər. Kimdir bunlar? Kəzzabın, yalan danışanlar, kazibun, yalan danışanlar. Bu nə yalanı danışır? Falan baxacaq, bunların danışdıqları söz ki, danışdırıblar, orada biz eşidəcək, görəcək. Məsələn, biz bildiyimiz yalandan deyir bu. Bildiyimiz yalandan deyir. Məsələn, yalandan gəlib deyəsən ki, filankəs filankəsi vurdu, öldürdü, belə deyir. Heç məsələn, o cürə yalan danışanlar kimi də deyir bu. Baxıb görəcəksən ki, nəticədə nədir bu? Bu, bilmədici şey danışıb. Hətta o vaqiyyətlə düz də olsa, həqiqətlə düz də olsa, amma bunun adına yalancı ünvanı yazılır. Çünki bilməyib. Sən bilmədiyin şey danışmışsan, deməli, yalana cəsarət eləmişsən. Kəzrət buyur ki, və dəil qovlə fima la tərif vəl xitabə fima ləm tükəlləf və o şey ki, sənin təklifin deyir, heç vaxt ona xitab eləmə, ona yaxınlaşma. Təklifin nədir? Ona əməl eləcəksən. Təklifin nədir? Ona qarış. O ki, sənin təklifin deyir. Məsələn, fərz edək, qədim deyərdilər ki, ay bala, molla işinə qarışma. Yaxıcı, molla oturub orada nəsə bir məsələ danışır, bir məsələ edir, nə kəfən biçir, nə bilim, kəfən tikir, ya nəsə bir şey edir, bir yəndən o yəndən də bir gəlir, şeydir, müdaxil edir. Qədim kişilər, axsaqqallar deyirdi ki, bala, ged öz işə qarış. Molla işinə qarışma, axsaqqal işinə qarışma. Bax, Əli əleyhissalam deyir ki, və dəil xitabə fima ləm tükəlləm. O ki, sənin təklifin deyir, laf gəldin, qarışdın, sən ki, bu işi eləyə bilməyətsən. Yaxıcı, bu işi eləyə bilməyətsən. İki dənə usta durub, maşının kapotunu açıb, orada motor düzəldirlər. Sən də gəlib girmişsən, orada nəsə dəxalət eləmək istəyirsən. Nə motordan başın çıxılır, nə maşından başın çıxılır, nə o işi eləyə bilməyətsən, nə görə bilməyətsən. Ən az elədi gün budur ki, bu iki nəfərin yerini dar eləyirsən, başını qarışdırırsan, onları qoymursan işi görməyə. Bu adi bir dənə misal, indi gör, böyük məsələlərdə necədir. Və həmsik ən təriqin izahifdə zəlalətə. Həzrət buyurur ki, özünü o yoldan saxla ki, onun zəlalətindən qorxursan. Ki, biraz geniş mövzudur, inşallah gələn dəfə bu mövzuda danışarıq. Yəni, o yer ki, görürsən, o yol ki, qorxuludur, hə, ondan həmişə çəkincinə. Bu başdan girmə o yola. Allah inşallah Muhammed Ali Muhammed xatirinə bizi bəyəndiyi bəndələrdən qərar versin, günahlarımıza qələmi əhv çəksin, bağışlamamış dünyadan aparmasın. Allah dünya və ahirətdə Peyğəmbər və Əhl-i Beytinin ziyarətindən və şifayətindən bir nəsib eləməsin inşallah. Allah Muhammed Ali Muhammed xatirinə Qurandan, Əhl-i Beytdən ayrı salmasın. İltimas da eləyənlərin dualarını qəbul eləsin, xəstələrimizə şəfaya acil inayət eləsin, müminlərin, müşkillərin tezliklə həll eləsin. Allah Muhammed Ali Muhammed xatirinə borcların borcun xəzani qeybindən əda eləsin, halaldan bolluca ruzu qismət eləsin, bərəkətli uzun ömrə ta eləsin inşallah. Allah ağamız imam zamanın zuhurunda təcil eləsin, bizi onu tanıyıb, ona kömək eləyib, onun qarşısında şəhid olanlardan qərar versin. Əs-salamu əleykum və rəhmətullah və bərəkat.